Selamlar ve saygılar aziz ve değerli yürücüler. Her vaktiniz hayırlı olsun. Ben ve değerli dostum Mehmet Bey Rehmanifer bugün özümüz programının başka bir bölümüyle kulluğunuzdayız ve İran'da gelen itirazlar ve etişaplar hakkında, ya son gelişmeler orada olup bitenler hakkında ve o haberleri analizin hakkında birinci bölümde çalışacağız. O durumu ve bildiğimiz o önemli gördüğümüz noktaları sizinle burada danışaq. Bilirsiniz ki son iki günün içinde yani birbaşa ben hemen mevzuya geçmek istedim. Yani o konuları bir ele almak istedim. Başında duran bir mesele oldu. Yani iki gün üç gün önce ve Dağistan'ı kulli kişilerin cüya dediğine cüya hicab meselesi ya emri bir maruf meselesi aradan götürülenip yani bu mesele bir şey yok diye irşat idarəsi filanı bu milleti irşad eləmək məsələsini aradan götürdü. Ve çok da dünyada bu haber yayıldı. Birbaşa ben bunun ne kadar doğru yani bu hükümet bu gibi pozisyonda, bu gibi geri adım atmakta yani demek olar özüne bir meşruiyet kazandıra ya itirazlara bir cevap olarak bunun kabağında çıktı. Bir strateji olarak, taktik olarak ortaya çıktı. Onları merak edin yani biz ben özüm hiç inanmadım. Haberleri de gördüm. Ve sonra bunu ile Fars medyasında da ya hatta Türkiye'nin TV kanallarında da bunu rastlaştık. Ama böyle şüpheyle baktık. Bu nece olur yani? Bunlar birdenbire durdular ve bizi bir geri attım attılar. Ve belli oldu şu attım ne kadar da iş. O söz boşuna yani bir boş propagandadan başka bir şey değildi. Boş bir yalandan ve itirazların çöpünü almaktan başka bir şey değil. Ama esas mesele sualım ki sen bu hicab meselesini de icbari olduğu aradan götürülensin. Meğer kadın hakları birbaşa, kadın hakları, kadınların başka birçok hukukları pozulanır. İster bunların yaşamında, ister talak meselesinde, ister evlatları özü öhdelenmesi, ister başka memleketlere pasaportunu götürüp bir başka memlekete izinsiz gidebilmesi ve çok meselesinde, iyis meselesi. Yani böyle diyebilirim ki bütün hakları için bir tane erkeğe vardı. Onların bire burada yazdığımızda maalesef çoğunluğunda kadınların hakları toprak altındadır. Yani bir tane başını örtmek değil ki. Onun üstünde bunlar bu başı örtme meselesini birden tam icbarını aradan götürürler. Ne olacaktı ki? Yani ben ilk başta bu haberi işittiğimde, duyduğumda hele bunu düşündüm ki bunlar kim aldılar? Mesela bu var. Ama şimdiden bunu danışacağız. Sen bu söz ne kadar doğru ne kadar yanlış idi. Ve bunun arkasında ne planlar yatırdı. Niye bu sözü ortaya koydular? Milletin nebzini üşümeye, sübab etminan kimin bir devreye sokmağa. Bunun arkasında bir şeyler vardı ki onu çalışacak hiç yani demek olar danışıkta buna geçecek. Sonra da itirazlar bize gelir, hesaplar hangi merhaledeydi? Mehmet Bey'le birlikte bunları sizinle danışacak. Mehmet Bey size selamlıyorum. Hoş geldin kardeş. Sizden soracağım. Yani ilk başta bu hicab meselesi, Dağistan sonra Şehirem, Mani Refsenzan idi. Bundan da bir beyanatı vardı. İşte ben Dağistan'ın sözünün tam tersine ortaya çıktığından sonra. Belli de yani bu memleketi Dağistan aslı sözü değil yoksa Mani, Melis değil. Ya bunlar bu karama karşı neden ibaretti? Ve olay neden ibaretti? Desem, buyurun sizin fikrinizi almak istedim. Məhz sizi ve Günaz TV'nin hörmətli izleyicilerini her zamanki kimi ben de selamlayıram. Bu meseleyi danışmak da elə mənim de nəzərimə önemli, əhəmiyyətli bir demək olar məsələdir ve danışmağına değer bir məsələdir. Baxın, maraqlı bir vəziyyətdir. Təxminən 80 gün etirazların başlandığından, təxminən 80 gün, çünkü bu söz iki şumundan önce değildi. Etirazların başlandığından sonra biz baxdıq, gördük ki, Dağıstan-ı Kulli Keşver demək olar gəlir və belə bir sözü ortaya koyur. Biz bu etirazları başladığımız, biz deyəndə yani millet daha doğrusu, bu etirazları başladığı gündən bəri her zaman bütün o müsahibələrdə, danışıqlarda, o güzarişçilərin əsas suallarının biri bu ola ki, rejim hansısa bir addım geri atacak mı, atmayacak mı? Yani umumən əksər müsahibələrdə tikrar olunan bir sual budur ki,
Aya bu milletin demək olar bu etirazlarının qarşısında bu rejim bir addım geri çəkiləcək ya yox. Mən o adamlardanam ki, bir nəzən qatıldığım bütün müsahibələrdə əvvəl gündən bəri elə həmçinin sözüm bu olub ki, yox, geri addım atmayacaq bu rejim. Yine de sözümün üstündeyim əlbəttə. Hətta neçə gün qabaq Azərbaycan televizyonlarının birində qonaqları ilə mənim fikrim de fərqli çıxdı. Elə orada da dedim bu sözümü. Yine de sözümün üstündeyim. Niye? Elə biz bu şayədə de gördük Məsud Bey. Siz de işarə elədiniz. Dünya xəbərguzarlar fəqət zat değildi, Türkiye değildi. Yani o mainstream medya diye da o yaygın haber ajansları ki dünyada İngilizce haber de yayarlar. Hamısı böyle bir titriler vurdular sanki İran'da geçti irşad kaldırılıbdır. Ama baktık gördük ki millet ya daha doğrusu İran'da yaşamakta olan milletler bu haberi hiç önemsemediler, ehemmiyet vermediler. Niye? İllati budur ki, Məsud Bey, biz her zaman burada Türkiye'de, Çin'de ben bilirim bizim programlarımızı, bazı Türkiye'den de demek olar izleyenler vardı, el Azerbaycan'ın kuzeyinden de izleyenler var, zaman zaman özler deyirler. Məsud Bey, zaman zaman siz de bu sözü dile getiribsiniz, ben de bu sözü dile getirmişim ki, İran'la olan gidişatı, İran'da baş vermiş olan olayları, özellikle Güney Azerbaycan'ımızda baş vermiş olan olayları, lütfen ve lütfen bizim əvəzimizə danışmayın. Yani çok belə ağrınıza gəlir, çok belə çətindir ki, məsələn, orada deyəsiniz ki, Məsud Haray, Məmməd Rəhmani Fər, Kərim Əsğəri, Mehdi Nəimi, bir maşallah çoxdur, bir nəfər də deyil. Ola mən Günaz TV məcməsində çalışan dostların adını çəkirəm, Vəli xanım Məhsa Məhdili və başqaları. Yaxşı, gəlin bura məsələn bir 10 dəqiqə, yarım saat, bilmirəm bu məsələni burada anladım. Məsəl deyirəm, ya televizyon olur olsun, ya qazetə olur olsun, ya fərqləmir elə bir toplantı olur olsun. Biz əlan bu müşünlə müvazıq ki, bəziləri məxsusən Türkiyədə görürəm və Azərbaycanımızda görürəm, düzdür ha, niyyətləri xeyirdir. Gerçekten bunlar özlərində, hətta bəzən deyəndə ki, bizə dəstək verirsiniz, narahat olurlar, deyirlər, yox, biz kimsəyə dəstək vermirik. Bu bizim öz mücadiləmizdir, bu bizim öz mübarizəmizdir. Tamam, çox gözəl. Ama kabul edək ki, orada bir seri o ayrıntılar var. Bir seri o demək olar toplumun o alt katında göze görünmez bir faktlar var ki, onları o orada yaşayanlar bilirler. Sadece bu haber demək olar haber ajanslarının manşetlerini okumakla onları bilmek olmaz. Burada elə bu bir dənə aydın örneğiydi. Biz baktık gördük ki, dünya haber ajansları manşet olarak ya demək olar başlık olarak bunu her yanında yazdılar. Ama baktık gördük onlar ki fark eləmir. İstər bugün İran'ın dışında yaşayırlar, istər onlar ki İran'ın daxilində ya içinde yaşayırlar. Ama o topluma bağlı yaşayırlar. Gördük ki heç kəs bunu ciddiye almadı. Niye? Sonu toplumun ve o rejimin demek olar iç yüzünü bizler tanıyırız. Bilirik ne var. Bu Məsud Bey biraz haşiye ciddi. Qayıdıram o söhbete. Aslen o söhbet özü belə açıq, aydın ve şeffaf məna daşıyan bir söz değildi. Baxmayaraq ki, adamın intizarı vardı. Vaxtı bir dənə Dağıstan baş savcı vaxtı durur belə bir sözü dilə gətirir. Da hukukun mərkəzidir da bunlar. Adamın intizarı var ki, ən azı bunların cümlələri yani mübhəm olmaya apaçıq nə demək istədikləri bəlli olar. İşim yok ki, zaten bunlar hukuk oxumayıblar, hamı da bilir. Yani bunların böyükler rəisi, neçə illər elə Quvve-i Qəzaiyyənin rəisi oldu, üst düzeyinde xidmət elədi, indi də rəis cümhur olub bu. Və bəlli olur ki, iki cümlə bile nə danışmağa başarır, nə yazmağa başarır. Ama normal halətdə adamın intizarı vardı ki, bir dənə savcı danışanda, bir dənə özellikle baş savcı danışanda, Dağıstan kol danışanda, bunun cümləsi demək olar mübhəm olmaya da cümləsi anlaşılır. Bunun cümləsi əvvələn mübhəm idi. Saniyən mütənaqiz idi. Məsud Bey.
Məsələ buradadır ki, nə niyyətə bu söz ortaya qoyuldu? Bəlkə sizin işarə elədiyiniz kimi toplumun nəbzini ölçmək istəyirdilər. Bəlkə istəyirdilər görələr bu sözdən istiqbal nə qədər ola bilər. Və bəlkə istəyirdilər görələr əgər bu sözü, yəni bu sözlə insanları aldada bilərlər, gəlsinlər elə həddi əqəl bir üzərə olaraq da, müvəqqəti olaraq, bir neçə aylıq olaraq əslən, rəsmi halətdə ilə hicabı azad eləsin. Hərçən mən bunu da çox bəyit bilirəm, ama bəli deyirəm ki, laf belə getsəydi kökünə dibinə, şayet belə bir niyyətlərdə olardı ki, müvəqqəti halətdə deyələr hicabı azad. Niyə? Çünki bir nəmsi görürlər ki, qadınlar və özəlliklə bizim gənc qızlar hər zaman meydanlarda demək olar aparıcı rol oynayırlar bu etirazlarda. Və bunlar istədilər bir ərziyyatlıq eləyələr, görələr, aya, hicab məsələsində biz istəsək biraz geri oturaq, aya, bunları evə döndərmək olar ki, sonra qalanları demək olar, tutaq, öldürək, küllələyək və sonra qayıdarıq ki, nə də hicabdır da, təzədən ki, nə də əvvəlki halətini qaytarmaq bizim əlimizdə çətin iş deyil, necə ki, İnqilabın əvvəllərində bilirsiniz ki, əvvəl aylarında hicab azad idi məsələn. Hətta o zamanın rüznamələri titr eləmişlər ki, Ayətullah Taliqani dilindən ki, hicab məsələsi konusunda heç bir zorakçılıq və zor demək olar icbar olmayacaqdı. Bu, o zamanın rüznamə iqtilatını titr olmuşdu. Mən kamilən yadımdadır ki, kamilən yadımdadır ki, mən o zaman yadımda deyil, ama rüznaməni görmüşəm, o yadımdadır. İstəyirəm bunu deyəm ki, belə bir bəhslər də zaten o zamandan da var idi. Necə ki, o zaman gəldilər, yavaş-yavaş hicab icbarını təhmil elədilər. İndi də deyə bilərdilər ki, bir müddət biz biraz şol tutaq, biraz hələ həssasiyyətlər azalsın, təzədən qaydıraq. Vəli Məsud bəy, burada 3-4 dənə əsası bəhsimiz var. Əvvələn dediyim ki, bu cümlə naməfhum cümlə idi, yəni cümlə belə cəmucur bir cümlə deyildi. İkincisi bu idi ki, bir hüquqdana heç yaraşmayan cümlə idi. Harada qoca ki, bir dənə dağıstana yaraşan cümlə ola. Durur, deyir ki, cümləsindən belə bir məfhum getirir ki, Cəşri İrşadın Qubbe-i Qəzaiyyə rəhbi yoxdu, dağıstaniyə rəhbi yoxdu. Onlar ki, yaratmışdı, onlar da mənzur, onlar kimdilər? Polisdilər. Bu adam bir dənə dağıtıstan olaraq bilmir ki, qanuna dayanaraq, yəni qanuna dayanaraq, bu var olan qanunlara dayanaraq, Qüvvə-i Qəzaiyyənin zabiti polisdir. Əvvələn bu. Yəni, vəxti polisdə bir dənə orqan vardır və elə həman Cümhur İslamin qanunlarına dayanaraq, polis zabit qudad qüstəridi Qubbi Qəzaiyyədir. Bəs istər-istəməz bu işlər Qubbi Qəzaiyyədən təbit bir işlər sayılırlar. Bu bir. İkincisi, madəm ki Qubbi Qəzaiyyə bu işdən mübərradı, bir belə müddət, bir belə qızları, qadınları döyə-döyə tutublar, yolluyublar dağıtqahlara və dağıtqahlarda məhkumiyyət demək olar, hükümünə müvacih olublar. O, indi bu aidatıdan təzə yadına düşdü və bir belə müddət niyə xatırlamırdı ki, bu iş məsələn qeyri-qanunidir və eləyə bilər deyə ki, mən bu müttəhəmi qəbul edəmirəm, sərbəst buraxın getsin, bir də belə müttəhəmləri başımıza gətirmək. Yəni, istəyirəm deyəm, nə qədər yalan danışmaqları da burada söz konusudur. Çünki əmələn biz bilirik ki, polis zabit-i dadqüstəridir, Qubbi-i Qəzaiyyədir və Cəşri İrşad da elə ki, nə zabit edad göstərdir, Cəşri İrşad deyəndə Cəşri İrşadın karmətləri, Cəşri İrşadın işləyənləri zabit edad göstərdilər. Hər nəminə də tuturlar, dərhal bunu pərbəndə edirlər və edad göstəriyə yığılırlar. Öz başlarına gəlib, məsələn, mühakimə eləmirlər ki, bəs Qubbi-i Qəzaiyyə eləyə bilənməz öz çəkə qırağa, deyə ki, mənim xəbərim yoxumdur, onlar ki, yaradıblar, onlar da yığışdırırlar. Yəni, istəyirəm, bu cülünc məsələsində ortaya qoyam. Məsud bəy, bir-iki nədə ayrı nöqtələr var, amma mənim danışığım çox uzun oldu. Buyurun, sizin də bilirəm, əkşirəmələri olacaqdı, mənim bu sözlərimi artırmaqları sətmən olacaqdı. Sizdən eşidim var. Bəlkə sizə mənim demək istədiklərimi siz də deyəcəksiniz. Yox, tam sizə qatırıram %100 və onu artırsam sizin cümlələriniz budur ki,
Gerçekten de yani bir tane Dağıtistan özü bilmiş. Ve eğer buna bir tane bir tutupla değil de bu kanunsuzdu, bu cürmü işleyipti. Bu hansı kanun şeyden, kuralıyla, maddesiyle bu adama mahkemeye verir ve onu mahkum sayar. Eğer o madde sende yoktu, sen bunu yazmamışsın, ben hansıyla bunu mahkum edilsin. Bir yani bir bu mesele. Ama bir taraftan bazı daha mesela ben gittim tehlilerinde böyle düşündüler ki bəli, bunu ilerek bu iş gördüler, bu sözü deyip deyip, ibhamlı söz deyip, göre zaman nəbzine. Mənim nəzərim heç bu, mən öz fikrimi deyirəm, heç belə de bir şey yoxdur. Yani bu adam zaten ilə rəisi kimin bilgisiz, savadsız birisidir. Yani özü bilmir ki, baba bunu o memur bir tane kanun esasında gidiyor bir tane iş görür. Eğer kanun esasında görürse de fogu budur ki memur gelecek bir nefer yakalayacak ise bunun için de. Gelecek hangi madde bu adamı iş verecek? Hangi maddeye göre? Bak o madde sende yoktu ve sen onun için kabul edilmişsin diyorsun bana rapti yoktu. Memurları rapti vardı. Onda sen bunu niye mahkum ediyorsun? Onda yere yatıyorsun diyorsun ki bunu niye iştibat tutsun yaptın? Ya bunu niye girdiler? Esas mesele burada bu ki indi elan vazif ekonomi karışıktı ki hem bu məhsulları besi baktı hem əleyhları dolaştı yine. Yani esas budur. Bir taraftan istiyorlar şeyleri su satana birbirinin boynuna. Bunların azizliği benim geldim ona. Böyle başka bir tane %100 vardı. Ben nezerime burada bir azizlik vardı. Çünkü elleri ayaklarına dolaşıptı. Yoksa diyelim ki bunun kanun değilsen hiç bu adam o maddelerden haberi yoktu. Meğer indi Reis Cumhur'un birçok şeyden haberi vardı. Cümle benliği bayağı dediğiniz için cümle benliği kurabilir mi? Bunların elinde bir tek bir şey var. Milleti oyuncak bilirler. Özlerini hakim bilirler. Aslında kanun vardı yoktu. İndi mesela Mehmet'te geydik bir tane ayı bir zaviyeden bakışıyla. Aslında bu adam haklıdır, haklıdır. Bu adam Dağıtistan da haklıdır. Niye? Çünkü meyharda kanun vardı. Bu adamları indirilen çağırırlar, vururlar. Ölmeyende icbari etiraf alırlar. Etiraf hiç belli de nesidir. Peldan'da işte bunları soruşturma da yoktu. İttiham burada nesi neferlerinde bu talibada cümle edemeliydiler. Ben sual edirəm. Hangi kanunda, hangi maddeyle, hansı qoydurlar elan edirlər ki bu adam bunu ispat edirlər. Harada? Hansı vəkil gəlib, vəkili müdafiə gəlib bu adamdan vəkalət edir? Bir çoxdan edəmir heç vəkili yoxdur. Ayə qanunda mən səndən sual edirəm. Qanunda bir adam məhkəmə yapanda nəyə yazmış ki 100% gəlmənin vəkili olar. Hər nəsə bu adamın heç gücü də olmasa, özünə vəkil təyin edilməsə də, dövlətin vəzifəsi bunu bir vəkil təyin edir. Bələnən görür. Neçə nəfərlə edim apaplı iş vəkilləri yoxdur. Ailələr deyir ki, bunu vəkil təyin eləmişlər. Adamı tutmaq həmini edim cəzası verirlər. Baxın, qazı edim cəzasını verir, sofisi hiç xəbəri yoxdur, pərvəndəni fürsəti yoxdur ki. Meyə ola bilər bir adamı incələmədən, filmlərini bir qoy deyirlər, ortaya çıxartmadan, adam tuşanın qabağında çıxıbdır, etiraz ilə baxıbdır, sən rəhbəri etiraz, sən edim eləyirlər. Adam özünü edim eləyirlər, sən istihanın cəzasını, neyə? Neye esasen? Söz budur bak, neye esasen? Ben ihtimal veririm, bundan kanunla bu sözü. Mesela Seda ile İsrail, nemleme İsrail Farsı, şöyle bir tane tweet vurup, gülmeli onunla bir yüzüm tweetler vurup. Bir tane de yorum aldım beğenim. Bakın, bu kadar rahat diyebilirim. Cumhur-i İslami ne kanunu vardı? Hangi gazi kanuna gidip müraciye ki bu maddeyi təfsiriyə göre bu muhakim olur. Ve elinin de vəkillerin etirazları neydi o saf, cesaretli vəkillerin etirazları neydi? Niye o da mesela Sazman-ı Millel quru həqiqətiyə baxtarır, yolluyor. Niye? Səbəbi nədir? Meyve de kanun yoktu, meyve vəkil yoktu, qazı yoktu. Var her şey. Eğer bunlar yuvarında gitseydiniz, ona niye yazı yoktu ki? Məsələn, Sazman-ı Millel deyilsin, sadece gördüler pərvindlerine bakın, bu adam bu cəzanı edib bizim qanunlarımıza göre, bu da idam olacaktı. Var mı bu bir şey? Yoktu. Niyaz görmürler, ehtiyac bilmirler, savadlarını yetirmir, günde istediği adamlar götürürler, savadlılar yeğine yollar, müteriz bir adam demesen vicdanlı adam olsa, hansı vicdanlı adam kalıbdır. O sebeple ben başta bu yönü istedim getirem ki, hükümet benim nezerime en çok el ayağını dolaştırır. Yani elleri ayaklarına dolaşıbdır. Bey supa bey siz dediniz ha ben o sizin sözünüzde de bir dene fikrimi deyim. Siz dediniz ki mütləqa bunlar dalı oturmayacaklar. Ve orada dayanıbsız da. Ben de sizden %100 razıyam.
Ve deyirəm, əgər də dağılıq tutsalar, məsələn tutalım gələsən bu tək hicabı, hələ qadın haqlarının əsas arxadakı çox acıyan yaraları arxadadır. Deyim də irisdən tutkunan, tabi kaləti övlətdən tut, eşyə çıxmaqdan icazəsiz, hətta evlənməkdə hər şeydə bir sistem altındadır. Bir tərəfdən dədənin sistemin altındadır, bir tərəfdən ərin sistemin altındadır, bir tərəfdən familin, bir tərəfdən sünnətin, bir tərəfdən şəriətin. Bu kadar baskıların hamısı var, bir tek başının neçəyinə sızaqdır. Mən sizi qəbul edirəm sözü və deyirəm, bir gün bunlar əldən əmansız qalsalar, o nöqtəyə yetirsələr ki, deyirlər, hər kəs özü bilər, başını örtür, yasır. Onda hükümetin da dal-dalı dərəyə sağa gitmək deməkdir. Yəni, qayıda bilməz. Və bu hükümet elə sonunda biri düşəcəkdir. Heç o addımı da bəyək siz dediniz ki, o addımı atmayacaq. Elə kəllərlə Allah gecək dərənin təşinə bu hükümet gitməlidir. Mənim fikrim budur, Məmməd Bey. Yəni, sizin o fikirlərinizə ək olaraq dedim. Buyurun, yəni başqa yönü istəyirdiniz, anlatasınız. Buyurun, sizdən eşidək. Çox sağ olun, Məsud Bey. Son cümləzi yəni tam dəstəkləyirəm. Bu hükümet mənim də anladığım budur ki, elə uçurumdan birdən-birə kəllərlə aşacaqdır. Yəni addım-addım geri getməyəcəkdir. Duracaq-duracaq və birdən aşacaqdır. Bunun aydın örnəyi bizim gözümüzün önündə Libidə Qəzzafi məsələsi idi. Yəni çox aydın örnək ki, gözümüzün qabağındadır. Bir addım geri oturmadı və elə xiyavanda cəmaət demək olar, bilirsiniz ki, xiyavanda o etirazçılar elə orada elə ələ keçirdilər və orada da həm təhqir elədilər və həm öldürdülər. Yəni, baxanda Hosni Mübarək kimi adam diktator olduğunda heç bir şübhə yox idi Hosni Mübarəkin. Vəli vaqiyyəti deyirəm, mən şəxsən o zaman da deydim, bunu məhkəməyə çəkənlər insafsız insanlardılar. Yəni, bir dənə diktator ki, 300 nəfər adam öldürür və hükuməti təhvil verir. Bilirəm, bu sözü mən rahat deyə bilərəm. Çünki ölənlərin demək ola vəliyyə dəmi mən deyiləm. Mən Misri'də yaşamamışam, mən onun zülmlərini görməmişəm. Mən bir qıraqdan baxan kimi deyirəm da. Deyirəm, bir diktator ki, 300 nəfər cəmi Misri'də verilən amarlar 300 nəfər civarında adam öldü da Misri inqilabında. 300 nəfər adamla çəkilir və iqtidardan çəkilir qırağa, mənim nəzərimə o adamı cəyəsindən dadqaha çəkməyədilər. Bilmirəm, bu mənim baxışımıydı. Çün biz daha qəddar demək olar diktatorlar görürük. Nümunəsi dediyim kimi Qəzzafi, nümunəsi burada Əsəd ki, Suriyədə gözümüzün qabağındadır, nələr elədi. Və nümunəsi bir ünləmsi Cumhuri İslamidə ki, cinə gözümüzün qabağındadır, nələr eləyib, nələr eləyir və nələr eləyəcək. Bunlar bizim gözümüzün qabağındadır. Onun üçün bunlar son ləhziyəcən dirənəcəklər, dayanacaqlar və birdən-birə kəllərlə yerə gedəcəklər. Bunlar geri addım atmayacaqlar. Bunlar yəni nə qudrətdən əl çəkəcəklər, nə islahat. 43 ildir gözümüzün qabağındadır. Axı, nə cür siz burada bu Cumhuri İslaminin geri addım atmağından danışa bilərsiniz? Bir halda ki, 43 il bu heç zaman insanların haqlarının qarşısında bir addım geri çəkilməyib. İttifaqən, bu 43 il, 44 ili biz göz önünə alanda Məsud bəy çox da irəliyə gedib. Yəni, günü gündən azadlıqları qısıtlayıbdır, azadlıqları azaldıbdır. Heç zaman bunların çoxalmasına biz şahid olmamışıq. İndi belə bir rejimlə, Məsud bəy, sözüm buna gəldi, o sizin söhbətlərinizdə cinədə var idi, o ələyək çalma. Ərəbcədə gözəl bir məsəl vardı. Əl-qəriqo yətəşəbbəsu bi kullə həşişin. O adam ki, qərq olmaqdadır, batmaqdadır, hər çör-çöpə əl atar. Bunlar indi o qədər müstəsəldilər, o qədər asılı qalıblar ki, Dağıstan olanda nə olar? Bunlar vaqən, bayaq dedim, bunlar əslən cümləvərini başarmırlar, bunlar hüquq başarmırlar. Apaçıq ortadadır da rəisi onu Dağıstan olan bölümün, ki, Quvvi Qəzaiya olar, rəisi kimi adam neçə illər rəisi olub da siz elə rəisiyə baxın, görün onun mavinləri nəmin ola bilər. Hər halətdə, mənim əsas sözüm budur ki, bunlar bəlli olur ki, o qədər bu müstəsəl olublar, asılı qalıblar ki, gerçəkdən nə danışacaqlarına qərar verə bilmirlər. Bir əldən
Bu təzə məsələ deyil ki, Məsud bəy, xatirinizdə olsa bir ay təqribən bundan öncə idi, bəlkə də bir aydan biraz çox, 45 gün zat bundan öncə idi, bu Şuray Ali İnqilabi Fərhəncinin dəbiri gəldi televizyonda danışdı və bir təhər bu mesajı verdi ki, cəşdi irşad da yığışıla bilər. Əlbəttə, Roç bu cümləni demədi, vəli dedi ki, polisin əslən vəzifəsi irşad deyir. Yaxşı və baxın bir əldən belə mesajlarla yalan danışırlar və istəyirlər bir iddiaya sadəloh adamlara daha doğrusu saf adamlara tez inanan adamlara bu mesajı verələr ki mümkündür bir zaman gəşdi inşaat yığışıla son bunlar belə düşünürlər Məsud bəy düşməndən 5-inlə biz səhnədən çıxatsaq eşiyə cinə qənimətdir. Yəni 5 nəfər saf adam da tapılsa və bizim bu sözümüzə inansa, o da bir başarıdır. Amma gedək o birə elə, tutalım, o deyərlər fərz-i məhal özdə məhaldədir. Fərz eləyək cəşdi inşaat günü bugün yığışıldı. Fərz da. Aya, siz gözəl işarə elədiniz, aya qadınların problemləri bu ölkədə həll olunacaqdır. Tazə, əslən baş örtüsü həll olacaq, hələ geçmirəm o siz dediyiniz irs məsələsinə, nə cür deyim, ölkədən eşiyə çıxmaq üçün demək olar bunun vəlisi sayılır əri və o cərə izazə verə, yəni qadın bir şəxsiyyəti hüquqiyə sahib deyil. Mədrəsədən uşağının karnaməsini ceyb ala bilməz. Məsud bəy, biz nəyi danışırıq burada? Yəni 9 ay qarnında saxladığı, 9 ay acısın çəkdiyi, demək olar şikəncəsin, dərdin, əzabın çəkdiyi və doğduğu uşağın və sonra da boya başa çatdırdığı demək olar uşağın bugün gedə karnaməsin, bundan sadə nə mənədir, mədrəsiyə karnaməsin verməzlər. Gərək vəlisi gələ, vəli kimdir? Ərkəkdir, kişidir, ağadır. Tamam? Yəni, qadının müşkülü bir nəmsi o məmləkətdə fəqət hicab deyil, başörtü deyil ki, deyək o yığışılır. Bir şey qadıma düşdü ya, bir əks bağışda sözün kəsdim, çox bağışda. Bir dənə əks olaraq o sözü tam yerində istədim deyəm. Keçənlərdə bir hamımız xatırlayıq, sicillilər var da, şinasnama deyirik. Baxsa orada adamın dədəsinin, anasının adı da yazılırdı. İndi artıq kart-ı millilərdə də ananın adı yoxdur. Dikkat edin, ananın adını da kabilelerden götürdüler. Yani hesap edin, gelip mesela bir ayı memlekete gelende ilk başta adamın anasının adını soruştu. Biz mesela təhcib edirik. Bizde ana haradaydı. Ana sen bizim zihnimizden bile unutur. Kimden unutubdur Mehmet Bey? Bazı Rabiye istedim diyeyim ki Cumhur İslamı'da Sicilli'den Kartı Milliyecisi'nde ana adı hesap oldu. Sen bir dedin, gittikse de kısıtlanır. Bu da bir dənə örnəkdir. Sözünü kəsdim, bağışlayın. Buyurun. Elədir, Məsud bəy, Timi Millidə oynayan, Timi Millinin demək olar uzvu olan bir xanım qərardır gedə, məsələn, beynəlmiləli oyuna bunun mən çox-çox üzr istəyirəm. Bağışlayın, bu kəlimələri çox təqribən zadı yoxdur, sabiqəsi yoxdur. Vəli istirdim, hətta təhqiramiz bir kəlimə deyəm. Bir dənə kişi tapılır ki, bunun əridir və deyir, mən icazə vermirəm bu gedə. Yəni, bir dənə qəhrəmanı vərzişi, mən işim yox o Farsdır, mən işim yox o bünnəmsi, məsələn, Azərbaycanla irtibatı vardır, yoxdur. Bir qadındır və bir vərzişi qəhrəmandır. Amma gedib başqa bir ölkədə bir müsabiyə qatılmaq üçün bir ərin icazəsinə ehtiyacı vardır. Amma ər hər nə qələt eləyir eləsin, hər hara çift çəkir geçsin, heç kəsə də cavab verməyəcəkdir. Açığın deyim. İndi sən tutalım, cinə də deyirəm, fərz-i məhal da, heç bu iş olmayacaqdır. Fərz-i məhal, sən baş örtüsünü azad elədin. Başqalarını nə eləyəcəksən? Qadınların bu acınacaqlı durumların istixdamdan tutduğu, iş imkanlarından tutduğu, cinə deyirəm, izdivac məsələsindən tutduğu və ölkədən istəyir bir gün ayağın qoya eşiyə o məsələdən tutdu, uşağının karnaməsini gedir mədrəsdən ala tutdu. Yəni, bir dənə deyil ki, bunları durasan, dilə gətirəsən. Tamam, bunlar nə inəyəcəksən? Uşaq evlilikləri məsələsini nə inəyəcəksən? Şahidlik var. Çox. Bəli, şahidlikdə adam hesablanmır. Bağışla, yarım insan sayılır. Diyə var.
sağ ol Cuna. İrs məsələsidir. Bunların hamısıdır. Bir əldən bünnəmizi o uşaq evliliklərə biz şahidik ki, nə qədər faciələr yaradır. Məsud bəy, mən açıqca deyim, bir dən dörbərimizdə elə adam baxanda da görür. Özəlliklə, nə cür deyim, o kasıb məhəllələrdə olan, o yoxsul məhəllələrdə olan müəllimlərlə fəqət siz oturun bir danışın. Çünki onlar yaxşı bilir ki, o məhəllələrdə uşaqların başına nələr gəlir. 16 yaşında uşaq ki, bir seri ərəc edibdir, boşanıb gəlib təzdən oturubdur mədrəsdə dərs oxuyur. 16 yaşında uşaq gedib ərə, sonra boşanıb gəlib oturub orada dərs oxuyur. Yaxşı, görün bu ailələrdə nələr yaşanır. Yəni, sən durasan Vəli Cümhur İslaminin sistemində, sən durub deyəmsən, çünki bunlar qeydirlər, bir də İmam Sadiqdən hədis çıxaldırlar ki, bir kişinin səadəti, xoşbəxtliyi, mutluluğu, anlaçıqlığı oradadır ki, bunun qızı onun evində heyz qanı görməyə, qaydəlik qanı görməyə, nə mənə qanı görməyə. Baxın, indi sən bununla, bu Cümhur İslami ilə nə cür istəyirsən uşaq evliliyin qabağını alasan? Sənə hətta mürtəd deyiləm eləyərlər, yeri gəlsə kafir deyiləm eləyərlər. Son İmam Sadiqdən bir hədis çıxaldıblar ki, kişi gərə uşağı period olmadan onu ərə versin. Məsbə, amma qeydirəm icab məsələsində cinədə. Axı söz buradadır, hətta fərz-i məhal. Hicab məsələsini, belə bu cəşrişat məsələsi yığışsa, yəni bunu dünya ictimaiyyatı bilmir ki, Məsud bəy, biz buna xatir istəyirik bunları danışaq. Buna xatir ki, bəzən cinə də deyirəm, elə bizim quzeyli demək olar, əziz soydaşlarımız və dildaşlarımız və Türkiyədən olanlar istəyirik. Yəni bunlar da bu məsələlərinə. O qədər detaylar var, o qədər ayrıntılar var, o qədər məsələlərin dərsinin altında başqa məsələlər var ki, bunları bilmək lazımdır. Qardaşım, bir nəmsə hicabı icbarini ya zorunlu hicabı, zorunlu başörtüsünü fəqət əxlaq demək olar devriyələri ya əxlaq polisi deyil ki, bu ölkədə hakim eləyir. Tutalım, fərz-i mahal cəşrişat tətil oldu. Məy polisi əmakin tətil olacaqdı, Məsud bəy. Məy polisi əmakin hicab məsələsində dəxalət eləmir. Büyünəcən neçə dənə restoranın, məsələn deyirəm, fərhəng səranın və iş yerlərinin tətil olunmasına və pulun olunmasına şahid olmuşuq. Buna xatir ki, məsələn bir dənə müraciəliyə ya bir dənə müştəri ya bir nəfər bir konsert ya hər nə mənə orada bir qadın məsələsi olub ya bir başın açıq olub da onun üstündə ləğv eliblər. Məy kərəzdə bizim o cəvan qızımız ki, gedib orada hicabı kamil İslami, Cumhuri İslami ilə orada bir məsələn, nə cür deyim, bir iki dəqiqə muğam oxuyubdur. Bunu ki bildik, bir iki il bundan qabağın macerasıydı. Kərəzdə də Azərbaycan Türklərinin dərnəyində. Məy o dərnəyi bağlamadılar. Məy o qızı məhkəmiyə götürmədilər. Xub, oradakı cəşrişat yox idi, Məsud bəy. Orada vizarət-i irşad var idi, idarə-i irşad var idi. Burada da polisə əmakim vardı. Gələk gedək danışqahlarımıza, gələk gedək mədrəsələrimizə, gələk gedək idarələrimizə. Məy hərasət nə iş görür? Həman cəşrişadın işi hərasətin işlərinin biri sayılır. Yəni, çox sadə, son cümlədir Məsud bəy bu bölümdə, bəlkə söz bu indiki bu etirazlardan da danışmaq lazımdır, etisablardan da danışmaq lazımdır. Sözü uzatmaq istəmədim. Bunları heç deməyə də açıqcası, bəlkə daha çox bizim bu sözlərimizin, bu bölümünün müxatəbi, əziz quzeyli demək olar bazı qardaşlarımız və Türkiyədən olan demək olar müxatəblərimiz üçün idi. Çünki zatən onlar ki, bünnəmiz Güney Azərbaycanda yaşayırlar, onlar bizdən də daha yaxşı bilirlər ki, cəşrişad əvvələn qaldırılmaz, saniyən qaldırılsa da, heç bir təsir buraxmaz, çünki zatən cəşrişadın görəvini yerinə yetirən, hala onlarca da yalan olsa, ən azı neçə dənə başqa qurum, nəhad vardır ki, elə həman cəşrişadın görəvini yerinə yetirərlər və bizim qadınların, bizim qızların demək olar, məsələ biraz da xoş düşməsə, yaşayışını onlara qara eləyərlər, demək olar, gününü qara eləyərlər və əmələn də bu işi görürlər. Siz təsəvvür eləyən bir dənə qız uşağının qabağına bir polis çıxanda o nə hisslər yaşayır. Məsbət, bu illə əmsi konkurda, bu il, bax, uzaq zamana getmirik.
Qız uşağı gedir konkura. Təsəvvür eləyin, özümüz konkur vermişik da, nə qədər bunun üstündə fişar var, stres vardı, yani nə qədər bu o ləhsə stres altındadır, fişar altındadır. Gətirib gəşdişadın ekibin düz qoyur mədrəsənin qabağına, qız uşağı konkura girə-girə onun hicabına təzəkkür verə və ehyanən tutuqluya. Yani bir insanın, bir qız uşağının sərniveşli ilə oynadılar. Bu il bu il konkur məsələsini deyirəm, uzağa getmiyor. Deyə gəşdişad yığışar, bir dənə hərasət məmuru qoyar ora, həman işi bu sey hərasət məmuru görər. Bəs bunu içərdəşlər çox qəşəh bilirlər. Ama biz bunları da danışmağı lazım gördük. Həm yenə də deyirəm, daha çox güneydə yaşamayan bizim dildaşlarımız cəryanda olsunlar. Və ikincisi də budur ki, baxın bu etirazlar daha ciddiləşdikcə, Məsud bəy, düzdür biz bir əldən deyirik ki, bu rejim, mənim bərdaşdım budur Məsud bəy, sizin bərdaşdınız budur ki, bu rejim bir addım geri oturmayacaq. Və o uçurumdan birdən-birə baş aşağı aşacaqdır. Tamam? Vəli, Məsud bəy, təhlillər düz də ola bilər, yanlış da ola bilər. Mümkündür yox, sabahlarımızı Cumhur İslamidir da, bir hərəkət vırdı və vağən gördü ki, elə o uçurumun o labı ucundadır və aşmaq halındadır. Şahid elə vağən elə bir dənə, məsələn, bir geri addım attı, məsələn, bir vədələr verdi, məsələn, bir aldatmalar üz verdi. Onun üçün bunları da danışmaq lazımdır eyni halda, bunları da dilə gətirmək lazımdır. Harada qalsın ki, Güney Azərbaycan məsələsi ortaya gələndə biz bilirik ki, qadın məsələsi bir Güney Azərbaycanlı qız üçün, qadın üçün həll olmayacaq. Məgər Güney Azərbaycanda bağımsız və sekolar bir dövlət iş üstünə gələ. Yəni demokratik, sekolar bir dövlət iş üstünə gəlməyincə Güney Azərbaycanda, Güney Azərbaycanda qadın məsələsi həll olmayacaq. Necə ki, Güney Azərbaycanda bağımsız, sekolar, demokrat bir dövlət iş üstünə gəlməyincə, Məsud bəy, Urmuc ölümüz bizim azad olmayacaqdır. Açıqcası, bizim mədənlərimiz elə bu vəziyyətdə talan olacaq, bizim işsizlərimizə iş tapılmayacaq həmçinan. Hər hansı bir rejim Tehrana gəlsə də işi aparacaq elə ki, nə də Fars məntəqələrində yaradacaqdır. Ta Azərbaycanlıların o köçmə demək olar siyasətləri, ya daha doğrusu köçdürmə, köçə tabi tutma siyasətləri irəli geçsin. Buyurun Məsud bəy, mənim danışığım çox uzun oldu. Bəlkə bu hicab məsələsində bilmirəm, artırmalıyız olsa eşitim. Amma olmasa geçək elə bu etirazlar ki, bu neçə günü görürük. Etisablar özəlliklə. Buyurun. Məsud bəy, son, yəni fikirin bu bölümün sonlarına yaxınlaşmışıq. Yoldaşlar xəbər verir və fikirin 3 dəqiqə vaxtımız qalaya qalmaya. Ancaq bunu qeyd etmək, amma bilmədim, neçə dəqiqəmiz qalır? Mən 2-3 dəqiqə bitiririm. Fəqət məsələ budur ki, məhələsəf, yəni üzücü nöqtəsi Məmməd bəy, mən bu olaydan etməmiz ciddiyə almıram. Çünki bilirəm, çünki o da qadınların dərdi, nə qədər dərin yaraları, hansı qanunlar dəyişməsi lazımdır. Həsən bu qanun, qadınla ərkəyin eşit olması bütün bu qanun əsas Cumhur İslamın qanunlarının hamısına aykırıdır. Yəni bu kökündən dəyişəcək. Aya bunda bu rejimdə, bu hükumətdə o güc, o potensial, o əxlaq, o adab, o savad, o bilgi bu konuda var. Adamlara baxdığımızda Dağıstan Qulli Keşvərdən danışdı. Riyasət Cumhurdan danışdı. Bunlar da bu yetki, bunlar da bu savad, bunlar da bu bilgi, bunlar da bu savad deyirəm, ha, fassalarını nə bilmirlər. Dil bacarıqları yoxdur. Bu qədər də Fasda milli bir dənə dil deyirlər, bütün İranın dili də deyirlər. Bax, bir ondan belə bilgilər yoxdur. Bu adamlar gələcəklər, əsasi bir təqrət verəcəklər. Tamam, tutalım, verdilər. Sonra bu millət niyə onları qəbul edir ki, təqrətdən sonra yenə bu hükumətin başında olsunlar? İmkansız işdir. Doğu pərməndəsi qəp-qərədir, daha bu qədər insanı öldürüb, onda nə inəcəkdir? Tamam, bəli, dəyişsinlər, sekularizmə geçsin, geçsin, federalizmə geçsin, nə bilim, hər hara gedi geçsin. Azadlıqlar, insan azadlıqlarına geçsin. Və tamam, onda nə olacaq? Getdi.
Bu adam nə qədər məhkum ola, bu qədər insanın qanını kim döşübdür? Bu adamların ölümünə səbəb olanlar kimdir? Zimlənləri təcavüz edənlər kimdir? Zaten bunları da məhkum edəsək, bu Cumhuri İslami hükumətin adamlarının heç biri qalmayacaq. Ələnin hamısı öz təşkilərini müşəxəz ediblər. Və bilirlər ki, bunun cilahtın nüxtəsi yoxdur. Sən bir dənə Cumhuri İslamının bir dənə zihniyyətində bu qədər faciə yaşadan bir hükumətin bir ünsürü deyirlər ki, mən düşünürəm ki, mən özüm qoydum bundan yeni. Geri dönüş nöqtə yoxdur ki mənə. Yaşam haqqı yoxdur ki mənə. Məhkəmə olmalıyam və ömrümün axırınızı zindan çəkməliyəm. Ən azı budur. Hər millət o vəziyyət gələ və məhkəmə adilanə məhkəmə olur. Bu insanlar ömür boyu gələ zindanlara çəkilir. Hüküm qərar verə. Ədalət yanı bərpa ola. Bu da imkansız işdir. Bunlar o yerə niyə gedirlər ki, hələ məhkəmə olsunlar? Əllərini gəldikdə öldürəcəklər və əllərini gəldikdə bu fürsətdə də qasırdacaqlar, oğurlayacaqlar, çalacaqlar, çapacaqlar. Və sonra məsələn gəlsən, yiyorsan, məsələn, Türkiyənin kamuoyunda, o Əsani imamısində, bir dənə qadınlar orada bir zəfər qazandılar, başörtüdən qurtuldular deyəndə, mən içimdə yaralanan hamısı ağız açı danışır. Onda məcbur olun bir dənə toplum xanımlara, illa ki, çoxunluq xanımlara qadınların başına nə gəlir orada, hükm nədədir, fətva verirlər, necə fətva verirlər, bazı ilə zindanda başlarına nə oyunlar gəlir, nə təcavüzlər olur, nə siqələr olur. Bu hükmləri danışında görürüm ki, hamımızı çoxunu başladı ağlamağı. Məcbur qalıram. Yəni, bu boş sözlərə bütün dünyanı Amerikadan beləsinə inananlar var idi. Hə, qoy görək, Amerikadan bir böyük, məsələn, sinatordur. Qoy görək, millət necə təsin. Amma millət, İranda yaşayan millətin Fars, Kürt, Türk, Lor, Bəluz, Türkmən, Qəşqay heç biri buna inanmadı. Və gördük ki, hükumətin köçünü nişan alıbdır. Və etirazı davam edir. Həsin ciddi almadı bu söz nə mənədir. Amma dünyada ciddi aldı. İndi biz dedik, burada danışanda bəzilər bizə, bu nə mənədir, bu nə haqqında danışsınız? Yox. Cumhur İslami eşitəki o şey ki, əleyhinədir, fikir, o niri üçün bunun əleyhinə və bu proqramında Cumhur İslami qarşı duracaq bir nur vardır, onu azdıra bilir zaman-zaman. Niyə? Çünki içərdəki adamların məlumatını istinad etmir. İçərdəki adamlar ya içərdən məlumatları düzgün olan, təhlil eləyən, orada yaşayan adamlara istinad etmirlər. Məhəmməd bəy dediği kimi. Soruşmurlar, ödə gedən nədir? Ən azı Kuzey Azərbaycan, ən Türkiyəli bizdən soruşa bilərsiniz da. Niyə soruşmursunuz və böyük yanlışlara izin verirsiniz? Və sonra təhlillər verirlər, yəni bizim gülməyimiz gəlir. Amma Cumhuri İslamiyə bir dənə şey qazandırırlar, məələsəb. O səbəblə bunu biz ciddi aldıq və burada danışdıq. Əsas da müxatəbimiz Qüzey Azərbaycanda və illa ki Türkiyədə ki, hələ o İranın gerçək yüzünü bilməkdən uzaq düşüblər məələsəb və bu qədər də rəsanələr olduqlarına baxmayaraq yenə də İrandan az qala deyəm ki, heç bilmirlər. Dəyərli izləyicilər, proqramı burada bir ara verək, ikinci bölümünə yenə də qulluğunuzdayıq və İran-Azərbaycan münasibətləri və etirazları sizinlə davam etdirəcəyiz. Bizdən ayrılmayın, ikinci bölümdə qulluğunuzda olacaq.